candan ayrı canım bilir. Sevda, sen niye böyle ilişsin ha? Ya ümmiyetle benden her şeyi gizledersen, ya da ki son bir momente değersen bana. Akın niye böyle ilişsin sen? Niye beni pis vezette koysan? Yok Rami, öyle değil. Vallahi öyle değil. Ben sana pis vezette koymak istemiyorum. Sadece istemiyorum evde söz söhbet olsun. Sevda, akın biz birbirimize söz vermiştik ki hiç neyi gizletmeyecek. Ve sonra ne oldu? Ne baş verdi sende? Niye gizledin sen her şeyi benden? Rabbim böyle eylemeden onlar. Bana artık benim pişman edersen dediğime. Sonra dersen ki gizledirsen benden her şeyi. Sevda, bu evde bir tane güvendiğim insan bilgiçilme sensin. Başa düştün beni. Bilgiçe sen. Sevda, Sevda. Rabbim, hayş ederim senden. Ne olur əsəbləşmə. Axı burada pis nə var axı? O qoy gəlsin də, gəlsin. Sözünü deyərsən də onda. Niyə öz vəsəbləşdirirsən? Niyə heç nədən problem yaradırsın? Eşin nərimi nədən niyə ayırma? Bilmirsən? Nə bilmək? Yola getmirdilər. Heç cənnət halda yola vermirdilər. Cennet halı, cennet halı olma. Hiç kesi yola vermir. Ha, pis idi xasiyyeti. Çok pis idi. Yaxşı, bir sual verim sana. Sence Elçin necə adamdı? Ona kız vermeye değer. Anam. Ne olur, nasıl olur? TikTok'u neyin adı? Silver. Sağ ol kaynanam. TikTok. Mamulya'ya haral değil. TikTok'a bakırsan. Ay, bəs deyil. Cemaatın başı harap olur. Al, gel bir ilgi. Gel Mamulya'ya bir tane geçer sayfa açaq. Bak Mamulya, bizim evde olanları çekip TikTok'a koysun. Hele bəs eləyəcək. Məşhur olacaqsan iyi. Sen hesabı biz de məşhur olacaq. Abala, siz mənə deyin görüm, sizin bu Aysu'dan xəbəriniz var. Vallahi ben söhbəti eşitdim, çok əsəbləşdim ha. Mamulya, o oğlan məsələsini deyirsən? Hə də, Aynur deyir ki, Aton deyib ki, kız oğlanı da götürsün, gəlsin burada yaşasın. Qələt eləyər oğlan atasının, ata batasının ağzı ilə, Aynur da onun ağzı ilə. Qələt eləyər oğlan, Tofiq ölüm məyər başqa bir kişi gəlin mənim evimdə qalsın. Nə bilim? Buy. Sopa keçmiş iyi. Dəhşət deyirəm, cəmaatın öz evi işi ola, onun bunun malına mülkünə göz tikirlər. Gözləri doymurdu, aç gözlər. Bir də Mamulya, mən danışdım onun qardaşı ilə. Ramin nə deyib, doktor, sarı pişik. Dedim ona, gəl qızı götür, ged buradan. Başa düşdü, mən halal olsun. O dəqiqə gəldi, gördünüz, ona belə gəlmişdi. Mən demişəm, gəlib. Düzdür, bir arada ondan yola getirmem, ancak mənə eşitdi. O ciğer yanmışın ərin deyirsən.
Hadi, ha, onu. Meşədə armudun yaxşısın, həmişə ayıya qismət olur. Mamula, indi sən ayı kimə deyirsən? Sevdaya yoxsa Raminə, ha? Kef deyir bu da. Bilsən, balaşqam nə eləmək istəyirəm? İstəyirəm Mamulyanı aparım klinikaya. Birinci üzündən başlayayım. Plastik əməliyyat. Yüzündən ayağına kimi bunu bir dənə qəşəy remont eləyək. Nətər məsləhətdə? Çox sağ ol, ay Tövbük. Sevda, sən də nə mənim? Yəni demək istəyirəm ki, biz qızı elçinə versək peşman olmarıq. Ramin, ailə gizli yerdir. Hərə bir cürdür. Mən nə deyə bilərəm axı? Ola bilər ki, Nərminə ilə alınmayıb, elçin də Günay ilə alınacaq. Ola bilər tamam əksinə. Sən mənim sualımdan yayındın. Bu cavab deyil. Mən bilmirəm nə deyim. Yaxşı, bəs səncə o necə insandı? Yəni əvvəl mənim ona zəhləm gedirdi, yəni avaranın biri idi. Yəni sonradan gördüm ki, mənim bacımla bir-birini sevirlər. Ona görə də mən səsimi çıxarda bilmədim, çox qabağa gedə bilmirəm. Bilirsən, mənə əsas bacımın xoşbəxtliyidir. Əssalam. Ramin, mən məsləhət görərdim ki, tələsməyəsiniz. Əvvəlcə yaxşı-yaxşı tanıyın onu, sonra qərar verin. Mən ola bilər ki, onu başqa cür tanıyıram. Amma siz başqa cür tanıyacaqsınız. Mən belə diplomat kimi danışdım. Nə şiş yandı, nə kebab, ha? Sevda, mən sənin ərin deməyəm. Sən məndən nəyi gizlədirsən? Ramin, günahı vermə Elçinə. Elçin pis adamdır. Necə? Muş olsun ağalın Ali'm, muş olsun. Deyirəm ay mədəd, bu düşbərədən bircə qavda o səkiliyə göndərək. Yesin görsün, düşbəriyi həncəri pişirirlər. Bir də mədəd, aşağıda iş çox idi. Qağamın görə haqqı, o qız geri qayıtdığına görə Aynurun cinlər çıxmışdı təpəsinin ortasına, ara qarışmışdı. O qarşılığın içində də mən durdum, tez-tez bu düşbəriyi büktüm ki, pişirəm sana çatdırayım da mı, az qalmayasan. Sən görüm, bu Aysu yenə çıxıb gedeyim evdən. Bu Allah onun ətini töksün. Bənə elə bir yol ağadır. Gedər o ana, gəlir bu ana. Gedər o ana, gəlir bu ana. Allah ətini töymüş, bizi təmiz bir avr eləyəcək də ana. Bilmirəm o qızın əlindən harı yiyilir. Və sən bunu mənə indi niyə deyirsən? Bu ya mədəd, mən hardan biləyim ki, sən bilmirsən. Dedim, yəqin xabarın var da ana, özün uza vurmursan. Mən nə qayrıyım? Ötsür olmasın. Mən onlara burada şərait də yaradacağım da. Nə olur baxı? Heç bir şey olmadan gənə durub çıxıb gedeyim. Özü sevindi, mən ona deyəndə. Boy, ay mədəd, ağrın Ali, sən bilmirsən mi ki, atadan anadan yar şirin olur şirin. Atadan anadan yar şirin. Sən də yaxşı yürə, şirin olan yox, bir qarpız olar. Nə olur bey, ay mədəd, sən bana niyə hisslənirsən? Boy, mən nə qardım sana? Mən görüm, ay, ay, Kül sənin başına, sən 100 dəfə demişəm bunların işinə qarışmadan, oturubsan oturduğun yerdə, düşbərənin təhlilə çıxsın, geçsin bana. Qardaşını niyə doldurursan, Sevda? Bu, bugün ikinci dəfədir ya, sən məni peşman edirsən. Yox, yox, günah, elə deyil. Bəs necədir? Deyirəm, yaxşı ki, öz qulağımla eşitdim, yoxsa valla... Sən sübut eləmək olmazdı dedikləri bi. Ramin, bir sözdür də. Mən günahkar deyiləm axı, Ramin. Günay, sən qızdan nə istəyirsən, ha?
Sen bana birinci elçini eve davet etmeyinden danış. Bu ne demeydi? Deməli, yemeyip içmeyip gelip bunu da deyim sənə. Yazıq. Yazıq adamsan sən. Sənə inanıp söz deməyəydim mən. Belə eləyəcəydin axırda. Danışığına fikir ver. Ayıb deyir sənə. Nəyə ayıbdır? Ayıb onun üçün deyə gəlir sənə mənim aramı vurur. Hanı azı için? Hanı da için göstər mənə içini. Elçin gətirmişəm mən evə. Ne sözdür de demişəm. Geri gəlib sənə desin, doldursun beynivi. Sən də danışığına fikir ver. Deməli bu evdə kim nə istəyir onu deməli də? Da dinmirəm, dinmirəm. O demək deyil ki, elə belə də olmalıdır. Sən niyə bunun tərəfini saxlayırsan? Görmürsən bizim aramızı vurur. Ay qız, mən heç kəsin tərəfini tutmuram. O qız səhərdən səni müdafiə edir. Elə bildin bilməni danışırsan. İndi bir kəlmə söz də eşidirsən deyə ailəmi qatmazsan bir-birinə. Sor Mədəd dayı. Nə deyibsən yenə o qıza? Çıxıb gedib evdən. Mən? Mən heç kimə heç nə deməmişəm axı. Mənim xəbərim də olmayıb heç Aysunun getib. Yalan danışma Aynur. Mən onlar üçün bu evdə otaq da ayırmışdım. Qız eşidəndə elə sevindi ki, yenə nə deyibsən ona bilmirəm çıxıb gedib. Mədəd dayı, deyirəm ki, valla mənim heç nədən xəbərim olmayıb onun getmi. Yoxsa qoyardım getsin. Mesaj yazdı mənə ki, mən getmişəm. Telefonla da danışdıq. Dedi, hər şey yaxşıdır. Yəqin yenə yalandan deyir. Aynur, bilmirəm, ey nə var. Get, qızını gəl, qaytar dara. Mən də elə onu fikirləşirəm. Onsuz da indi onlar anabala yenə birləşib uşağı gözüm çıxdıya salacaqlar. Mən gedib... tək Aysunu demirəm. Aysun yox. Elə onun yoldaşı da qocasın bura. Nə mənası var qalıb orada, əsəbləşirlər. Ay Mədəd dayı, qurban sənə. Tahiri axı bura gətirib salmağın nə mənası var? Onların da ayağının altı yer alacaq. Öz evi şeyləri qala-qala niyə axı bura gətirib soxasan sən onları? Aynur, mən sözümü sənə dedim. İndi da özün bilərsən. Yeri qızı gətir, qız yiyəli elə də ona. Sən də yoxsa göndərərəm onu dalıcan. Of, Aysu, of. Başıma nə oyunlar açırsan sən mənə. Sən arvadının ayağını yerə vermirsən, ha? Öz doğma bacıvı vurursan yerə, amma bunun tərəfini tutursan? Günay. Nə günay? Düz deyirəm də. Sənin tərəfimi həmişə mən saxlamışam. Anama qarşı sənə görə dava eləmişəm. Səhv olsan da, düz olsan da demişəm, sevda düzdür. İndi budur sənin mənə yaxşılığın. Günay, mən nə deyirəmsə sənin yaxşılığın üçün deyirəm. Budur az yaxşılıq. Nədir yaxşılığın sənin? Elçinlə mənim ayrılmağım? Nədir sənə məqsədin? Nə etmək istəyirsən sən? Günay, nə məqsəd, nə danışırsan sən? Mən yenə də deyirəm, sənin yaxşılığın üçün deyirəm. Əgər mənə sual verirsinizsə, məndən soruşursunuzsa, mən də deyirəm, elçinə ərək getmə. Doğrudan? Bəs nə yaxşı, əvvəldən bunları demirdin. Salırdın ə otağıva, ağıllı-ağıllı məsləhətlər verirdin. Niyə demirdin ki, razıdır öləm, elçin pis adamdır, ay balam, ayıl, gözün görsün, getmə buna, istəmə bunu. İndi niyə deyirsən? Yox, elçin pis adamdır, yox, elçin quldur ola bilər, gici-gici sözlər danışırdın. Ay qız. Bəlkə nəsə bir bildiyi bir şey var. Nədə ay qız, bədbəxt olub üstümüzə qayıtmaq istəyirsən, ha? Rami, sən buna niyə bu qədər inanırsan, e? Elçin pis adam deyil. Yazıq mənə görə bugün infarkt keçirdirdi, e? Nə? Hə, bəs nə? Elə adam pis adam ola bilər? Niyə yalan danışsın mənə? Bax, deyirəm sizə. Mən elçini sevirəm. Ona da ərə gedəcəyəm. Siz istəyir razı olun, istəyir olmayın. Görürsən, Ramin. Dedim sənə məni bu işlərə qatma, yenə də günahkar mən oldum. Ay qız, nə Ramin? Ramin nə inəsin? Qulağım nə
Anamdan eşitdim Ramine dediklerimi. Anam yazık deyirdi. Deyirdi ki bu Sevda Ramini doldurur. Deyirdim arvad şaratma yazıqdır. Günaha girmə. Sən de belə yazıq mənim anam imiş da. Düz deyirmiş. Sən gecə gəlirsən oturursan bunun yanında bizə qarşı doldurursan onu. Bəsdir Günay. Kimdən də gözləsəydim səndən gözləməzdim bu sözləri. Ay sağ ol. Mən də səndən gözləməzdim. Mənim də ağlıma gəlməzdi ki sən Raminlə məni üz-üzə qoyasan. Az mən sənə gəlirəm sirrimi verirəm. Sən gəl Raminin ocuna qoyursan. Bəs də. Arada anlaşmazlık olub da. Vallahi babu su hərəkətinizə görə, söhbətlərinizə görə sabahlarsız peşman olacaqsınız. Xeyr, mən peşmanlıqda olmayacağım. Sən də bil, mənə qarşı səhv elədin. Düz deyirsən Günay. Mən axı niyə susub oturmuram ki, sonra axırda da günahkar mən oluram. Susmursan da, sən bir bildiyin var ki susmursan da. Diyan, diyan Sevda, sən o bildiyimi mən tapmasam, sən görərsən, otur gözlə. Günay, bəs de, boş boş danışma. Bizim xəbərimiz olmadan özündən qərarlar vermə. Bir də ki bizim o sürpriz qonaqlarla aramız yoxdur. Niyə? Tahir sürpriz gətirdi, əla xoşumuz da gəldi. Heç heç nə demədiniz? İndi Günaya çatanda xoşumuz gəlmir. Siz mənim xoşbəxtçiliyimə mane ola bilməyəcəksiniz. Bildin? Günay, bu evdə mən dediyim olacaq. Başa düşdünsən? Arvadın sənə əla doldurub, ona görə belə deyirsən. Gördün, ha kızım? Mən vaxtında sənə deyəndə sən mənə inanmırdın. Bax, mən deyirdim axı, bu həyasız, bu ləkər bizim öyümüzə ara vırmağa, ara qarışdırmağa gəlib. Bax indi, yaxşı-yaxşı, bax öz gözlərinlə gör hər şeyi. Mamulya, what etə, hazır. Bax, gördün nə əsəmdir? Ama bax, girdəm çaşarsan hamamazada girib, bilməzsən əlin dayar çəkilər, biyabır olarıq, onsuz da biz nəsillicən biyabır olmuşuq. Əli, hər şey öyrətməzsin, nə arvada bu yaşında? Olan o yaşında ki, TikTok'a girsin. Eləmə, eləmə, girersən orada canlı yayın çataşarsan biyabır olarıq sonra. Niyə, balaşqam, niyə? Qoy girsin arvad baxsın da, görsün necə plastik əməliyyat eləyirlər. Görsün ki, necə kəsirlər, necə asandır, necə gözəlləşdirirlər. Baxacam Tofiq, bax. Üzümə görə baxacam, mütləq. Görün bunu necə götürmək olar. Biyabır olurdu. Yaxşı sən Allah, bəs deyin sən. Hə, biyabır olurdu. Yaxşı olacaq Mamulya, narahat olma. Bu sənə nə olur? Heç nə. Qaynaton Aysu'ya görə öldürür məni. Nə deyir yetim, hə? Deyir ki, get sər, götür qızı gətir evə. Amma deyir, tək gəlməsin, ha, Tahir də gəlsin. Az, Tahir haranın tullasıdır gələ mənim evimə, hə? Çox şeytandır. Diyan, Diyan, mənim başım çıxmır, hey. Abala, bu evin bir dənə oğlu var da, o da Tofiqdir. Tahir kimdir? Tahir, Tahir. Elə mən də onu deyirəm də, kişiyə elə bir ki, cadı eləyiblər, dediyindən dönmür ki, dönmür. Yapışı belə Tahir gəlsin. Başa düşünməm, nə görüb kişi bu Tahirdə? Tofiq, bir kilə sən gəyib özünü at ondan danışasan, hə? Başa saldı kişində. Səhər danışdı da, daha ilə pis elədi, əsəbləşdirdi. Bəlkə də elə kişi sənə acıqva elə deyir. Deyirəm ki, bəlkə elə bu kişini dolduran xərcədir. Az valla ondan hər şey gözləmək olar. 200-lü adam da ona necə sərfilir elə deyə danışır. Yox, Mamulya, yox. Xəcə xala da bu işin əleyhinədir. Hədə, yox, kişini elə əsəbləşdirib, bax, yoldan çıxardan da sən oldun, Tofiq. Valla deyirəm, bax, sən acıqı bu kişi elə eləyir. Aaa, söz danışdın da, sən də də Aynurda. Nə istəyirsən az bu Tofiqdən? Bu neynəsin? İndi atasının acıqı tutub buna, tutub da, geri evin içində başqa bir kişi gəlsin sansın. Ay, Nərminə, mən özümdən uydurmuram ki, bax, səhər kişinin öz dilindən bax çıxan sözləri deyirəm də məndə. Ay, sən Allah, bəs də görməyin, yaxşı.
Ana, ben sözümü dedim. Artık sizin karara ihtiyacı yok. İndisi gidebilirsiniz. Doğrudan Ramin Bey, hayır ha. Hele ben sözümü dememişim. Ne vaxt ben sözümü deyip kurtararam, onda sen bu güzel çarvadından icazı alarsan. İcazı verse, onda söz deyersen. Başa düştün beni? Gel, gel gedek. Diana kızım, Diana, Diana, dartma beni. Ben hele bu hayasıza, bu leçere bir iki kelime söz diyeceğim. Yoksa sonra elə bilər ki, korkup eliyirik bundan. Ağız, benim kızım kime ere gider, kime ere gitmez, onun sana hiçbir dâxili yoktu. Başa düştün, başından büyük gələtler eləmə. Yaxşı onda, səhər açılsın, mən özüm durub gedərim o qırılmışların xarabasına. Hə, dayı, get. Ayno, gel, getir kızım. Bax, istəyirsən, mən də gedim sənə. Sən də o kızın da bir dəfəlik bir fikrə gəlsin, dayı kızım da. Daha bizim üzümüzdə su qalmadı ki. Yaşlı başlı adamlarım, sözümüzün kəsəri var. Abacı bizə deməzlər ki ya, nə var iki gündən bir durub gəlirsiniz bura. Deyərlər, nöşdü millər, sən hara? Hə? Sənə nə işin var? Sən getmə, sonra Sevda hələ bilər ona görə geyib gəlirsən ora, lazımdır. Allah vurmuşdu Sevdanı hələ. Bəlkə elə o öyrədi be o qızı. Vallahi bəlkə oyunu o açır onun başına. Nədir? Qonum qonşunun qızlarının başına az açır belə oyunları. Mən tək gedim. Sən təklüyübə bir dinə qoşuna bərabərsən, ey. Niyə getmirsən? Belə də yiyirsən, ey bizi. İmkan vermirsən, bir kəlmə söz deyək. Bax, gedirsən, o qızı götürüb gətirsən bura, özə tək. Bax, o yetimçə. Oğlan bura gəlsə bara, üstümə benzin tökü gözümü yandıracaq. Şərimi tökəcəm üstümə. Başa düşdün? Ay, külbaş. Başa düşürsən, qorxuram da adam qorxur. A, bir vagon adamdılar, görücəklər tək gəlmiş, ha, nə bilim, az, uşaq-uşaq danışmayı burada, görücəklər tək, niyə yiyəcək, basıb yiyəcəklər səni. Get də, nə var ki orada, başqa bax, dülünlə adam döyürsən. Səhər açılsın, giyin, geçin, get, qızı vur qoltuğuna gəl. Yox, gördün ki, başlayıblar səninlə spor eləyirlər, qızın dülü 5 metrədir ki, özündən, boyundan böyüdür. Ana, baba, cavablarını verərsiniz, görərsiniz, götür qızı gəl. Yox, danışmaya asan deyə, belə rahat deyirsiniz, Keçən dəfə özünüz görmədiniz. Necə hayasız, dabırsız adamlardı onlar, ha? İndi baxma, keçən dəfə çox getmişdik. Özlərini, mədəni göstərdilər. İndi görəcəklər, tək gəlmişəm. Əş, nəyiz? Sən işdəyimiz. Əs, nə doğru? Yaşım, yaşım. Balaşkan, mənim də yüzümdən. Yaxşı, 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 Bak, deyə sən üçün deyən xor olacağım, sən layılı olacaq. Doğrudan gəl. Yerə! Marş! Aynınız ən iyili olsun. Gəl, beynimiz qoyur. Günay qızım, gördün o ifritən əsl üzünü, hə? Bax, onun əsl sifəti budur. Vaxtında mən sənə deyəndə, sən mənə inanmırdın. Öz anova cavab qaytarırdın, o hayasızdan ötürü ye. Bax, qızım, başa düş, o sənin yaxşılığı uzadı, o istəmir. Onun bütün fikri, zikri Raminin qulağını doldurmaqdır. Əşi, sən də bəsdi də, gördüm. Niyə təkrarlı bəsəbimi pozursan, sən də? Təkrarlayaram, lap lazım olsa 100 dəfə təkrarlayaram. Çünki sən dostunla düşməni və ayrı deyə bilmirsən, ha, qızım. Mən anıyam, mənim balam, anam. Hansı ana öz balasının pisliyini istəyər, hə? Hey, mənim qızım, sən bundan sonra ona heç bir sirrivi vermə. Eşitdün məni, heç nə danışma ha yanında. Onun dərdi səri səndən bütün sirrivi öyrənib, sonra da ara qızışdırıb, Ramini doldurmaqdır, başa düşürsən. Amma sən narahat olma, Günay. Onsuz da mən bu söhbəti belə qoymayacağım, Qoy səhər açılsın, onun o gen dünyasını ona dar eləyəcəm. Hayıf ki gecədir, çox hayıf ki gecədir.
Benim o Ramin'e nəsə deməyinəndir. Sənin oğlun öz işinə gələndə hər şeyi yaxşıca eləyir. Mənə çatanda ama bunun yadına qayda qanunlar düşür. Ay kızım, Ramin nə vaxt bizə qarşı pis olub, hə? Nə vaxt ağzında dili olub ey uşağın? Ona nə eləyibsə, bu it qızı it eləyib. Qardaşımın öz ağlı varsa özgə sözlə niyə qulaq asır? Ya kızım, sen bilmirsən o it kızı it nə tər doldurur onun qulağını. Şşş, bəsdi desən Allah, mən bütün əsəblərim pozuldu ya bugün. Yarısı yara kurbanım, gedin deyin yarma, yara kurban olum, gelsin gece yarısı insana kurban olum, yara kurban, yara kurban. Görürsen bağırın Alim, sana ne güzel süfür açmışam, iyi. Yenuş olsun. Aynur orada değil. Aynur mu? Aynur səhər tezdən geyindi, kejindi, sumkasında attı, çiğinə çıxdı, getdi ağrın alim. Aynur nə vaxtdan öydən çıxanda açot-çot eləyib, mən başa düşəmirəm. Ey ay mədəd, sən Allah, sən bir onları fikirəşmə, bana bir öz qeydinə qal. Onlara nə var, onlar öz həyatlarını, güzəl anlarını yaxşıyıb çıxıb gedirlər. Şey, nədir, Səkniyə zəngilə. Denen gelsin bir daha bana sinir iğnesi vursun. Bayağıdan əsəbdən az qalır. Qışlarım tutulur. İğne bir denedir. Ha da sakitleştirici. Səkinəni neyinirsən? Nə olub ey özümə Allaha şükür. Özüm bacarıram, qağamı gör haqqı ilə güzel vuraram ki sana iğneni. Sən açandan iğne vuran olubsan. İğne verib səkinə kimdi. Oy, oy. Nasıl sandığı qoyulmuş bu? Ay mədəd, yaxşıdan ağrın alayım. Bu xaccanın 10 barmağında 10 mərfət var, bilirsən? Ama siz imkan vermirsiniz, mən öz fəaliyyətimi göstereyim sizə. Ay xacca, dedim axı, bəsdir. Görürsən ki, əsəbiyəm, sən də bu tarafına zarafat edirsən mənə. Qoğamı görək qayım edək, zarafatsa deyiləmirəm. Mən özüm qəşəkcənə iğnə vururam dana. Sen deyorsan çok danıştın. Səkinəyə zəng elə, o gəlsin iğnəmi vursun. Mən Səkinəyə zəng eləməyəcəm, Səkinə də gəlib iğnə zat vurmayacaq, özüm vuracağım. Səkinəni gördükdən qabiliyyətini, öyüd kimişin adamı. Allahın bir boş qab yeməyini düzəməli gətirib süfrüyə qoyanmadı. Sabahın xeyir. Sabahın xeyir. Bir xəbər yoxdur mübarəklərdən. Kimdən? Az kimdən olacaq. Qardaşım mübarəki deyirəm də. Başa düşmədim mi? Benim ondan səsləri çıxmalıydı ki. Mən dünən sözümü dedim də sizə. Elçin bu evə tanışlığa gələcək. Vəssalam. Günay, necə yəni Elçin bura gələcək? Az sən dəli olmusan? Nə var ki, bəyəm burada dəli olmalı? Bu adam sizlə tanış olmaq istəyir də. Mən başa düşə bilmirəm, bu Tahir gedir qız qaçırdır, gətirir, soxur evə. Sonra qızı 100 dəfə göndərir atası gilə, gətirir bura, göndərir, gətirir. Ona olar hər şey, amma mənə çatanda heç nə olmaz, hə?
Abala, onlar kişi xeylağıdır ye. Az sən iki qardaşın dura-dura bu öyə elçini gətirmək istəyirsən? Hə? Bizi Sevdanın dilinə salmaq istəyirsən? Onsuz da Ramin ona qulaq asır da, abala. Desin ki, bu qız ağın çıxardı be, day. Mən ağını çıxardıb eləməmişəm, bildin? Sən də deyəsən, gecə yatdın, durdun, səhər keçdin onlar tərəfə ya. Nəsə belə şübhəli danışırsan. Ay günay, ay balam. Mən həmişə sənin tərəfindəyəm, mən babam. Amma bir mənə qulaq as da. Elçinlə tanış olmağa da razıyam. Amma öydə yox da. Ayıb diye, iki qardaşım var, gəlin xeylaqları var. Cəmaatın dilinə dişinə salma da bizi. Sən də elə cəmaatın dili dişi deyə çürütdün məni evdə. Aç qulağımı eşit. Bundan sonra sən deyən yox, mən deyən olacaq, bildin? Ay bala, mən də xoşbəxt olmaq istəyirəm də. İmkan verin, xoşbəxt olum. Vay, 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 vay. Ayşu, Ayşu. Saldın məni bu cəhənnəmin içində, saldın. Mən də Aynur olmaram bu işləri belə qoysam. Bu evdə heç kim Elçinlə mənim işimə qarışa bilməz. Elçin bu evə gəlicək. O qız Əlfasın şeyini götürüb gəlsə evə, mən bir dəqiqədə mədətin evində qalan deyiləm. Özümə bir şey deyirəm.